Mənə elə bir ordu göstər ki, 30 illik yolu 44 günə qət etmiş olsun. Mənə elə bir oğul göstər ki, vətənin boynuna biçilmiş kəfəni öz boynuna taxmış olsun. Mənə əskər göstər, düşmənə dağ çəkə-çəkə, Şuşanın başı dumanlı dağlarına dırmansın. Mənə ana göstər, oğul mənim yox, sənindir vətən desin. Mənə xalq göstər, bir anda yumruğa dönüb düşmənin başına insin. Mənə şəhid göstər, dostlarını qorumaq üçün cismini qumbara üstünə atsın. Dodağında vətən yaxşıdır zümzüməsi ilə cənnət qapısını döysün. Sorma vətən, nə də yaxşıdır, adı gəncə könül, dastana döndür, dastana döndür. Mənə komandan göstər, düşmənin dərsini, Qarabağın təyinatını versin. Mənə dost göstər, qorxma, sönməz bu şafaqlarda yüzən al bayraq desin. Mənə ordu göstər. Elə bir ordu ki, Azərbaycan ordusu desinlər. Yaşa müzəffər ordum. Yaşa ki, Azərbaycan da yaşasın.